Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Afganistan'ın paytaxtı Kabil'deki partlayışlarda helak olanların sayı 170 nəfərə çatıb. Rent az xarici media istinadla bildirir ki, bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Partlayışlarda ölən ABŞ hərbiçiləri ilə də bağlı yeni məlumat yayılıb. Bildirilir ki, onların sayı artıq 18 nəfərdir. Yaralananların sayı isə 200-ə çatıb.